kanal gibi durur. Burada işte kazerledi. Bu ağaç yokudu burada. Bu hala sevkinli bir değil. Emekçinli bir değil. Buraya bir yerle çekeyim kabağını. Bu da nasıl bir çıkıyor? Bu kendin kılavını yoludur. Bak bu değil ha, aşağıdan giden, mektebin yanına giden yoldur. Ağaç her yanı basıp. Bu da Karalyaksa dolanlardır. Bak. Kendin içidir. Bu tarafı... Bulutgillerin evleri kaldı geride. Bulutgillerin evi kaldı. Bu burada yeniden de burada buralar düzüyor. Bak bu Yelmar'ın gilin evidir. Merhamet-i Mehrem kişinin oğlu. Kişinin oğlu Yelmar'ın. Genişte. Ha bak bu Nureddin gilin evidir. Bak bu Nureddin gilin evleridir. Bak. Değil bu. Bu Nureddin gilin evleridir. Ondan kabağa geçen de bak bu rahmetli Binnet'in evidir. Deyi kabağında da çınar var deyi. Büyük çınar. Ha büyük çınar. Bak Mehrem gilin evi odur. Keşke bu öyle kent hemşe yol bak bura kalaf olardı. Bu kayda da da. İndi kabağa da gideceğiz. Ha, bu tarafta da iş bu tarafla bir abur haldadır. Yani kentte hiçbir kent alameti kalmıyor. Yani ancak bize yol. Yoldan da sonra burada mesela bu tikilini tikmişmişler. Burada bir şey yok. Görün mektepti bu da sen. Mektepti. Bu büyük mektep, bizim mektepti. Büyük mektep. Bak bugün de kalan mektepti. Nasıl gidi? Bu da necə yaşayış mı? Bu da zadın evidir. Bu fermanın evidir. Bak bu mektebin kapısıdır, girişidir. Mektepte böyle kod yokudur axı. Mektepte böyle şey nedir? Böyle kod yokudur. Bu yokudur, o köyüne mektebe girilen yerdir. Yok, mektebin girişidir o. Oran... Transformatör. Yok, bu mektebin girişidir de, bu görüm. Mektebin girişinden. Bu mektepten sonra da bu rahmetli Erşad Kişinin evi olmalıdır. Bu rahmetli Telmanın evidir. Burada bunlar bizi deydi. Ha, bu burada bir demir var, kalıp. O kalıpsa onunla bileceğim. Buranı tamamıyla değişiklikler. Hiç tanrılası değil. Yok, tanrılası değil. Buradan yol ayrılmalı da. O sakinin evidir. Buradan bizim küçüğe giden yol budur. Bak. Sizin küçüğe giden yol. Bu bizim küçüğe giden yoldu. Bu bizim küçüğeden. Bu tarafa giden. Bu tarafa gidendi. Koy bizi de bakacağım. Koy görün bunlar gelip. Bu arx var da. Bu arx. Bu barda var. Koy görün kimdir bunlar. Buranı ne formada basır ki? Koyun çölü sıvaklı ev kiminkiydi olan be. Yok. Bu Nazlı Halagin evidirse bizim ev budu. Bunda. İncillik yedif deyen. Ha bizim evdi. Deyene niye? Koy bizim evden tapacağım. Ha. Bura bizim evdi. Neden bilirsin bizim evdi? Bizim ev yol bağlandı. Düş aşağı diyeceğim aradım. Bak bu bizim evden, mehleden gelen bu rahmetli Yusuf Gil'in evidir. Bak bu şel budur. Bu Gel bura. Gel. Bak bu Yusuf Gil'in evidir. Bak bu Yağuf Gil'in evidir. Eriyef Yağuf. Ha. Bu da Boran Dağ Gil'in evidir. Bak bu bizim evdi. Bizim ev. Niye bizim evdi yaşam da? O toğlamızdı. Bizim mehrab de bura. Elsasıydı. De bu. Vallahi. Bir sen niye götürsün? Yok bak. Kubikle onun rahmet tarih müellimle ben aşağısını hörmüştük kardeşim. Ha şamı da kes bizim. Ay gör gibi burayı gibi. He gidim. Çıkma. Ha çıkmıram. Aa bizim bu yol bak. Bizim bu yol bağlanı bakın. Bizim yol bağlanıp. Bizim yol düz geçirdi bu mehle. Çıkmıram. Bak bizim. Aşağıda rahmi kişinin adı ne? Ha bak buldu. Tağam gilin evidir. Tağam gilin orada.
Şahı Talışlarda doğru gedik. Bu görə yol açıqda buradan gedəcəyik. Bu əmim gəlin suhu uzadıdır. Bax o ev. Əmim gəlin evidir. Bu buradan gedirsən bu aradan qoy çıxmıram min olar. Bu yol bağlanıb, yol tamamilə bağlanıb, ayağa keçməyib. Rıza müəllim gəlin evidir. Səvindi ta gəlin evidir. Bu yollar təmiz bağlıdır. Bu yol tamamilə bağlanıb. Yol buradan qayıdır sola. Buradan bağlanır. Bax bu məhəllədə pütöy bizimkidir. Bax bu bizim məhəllədir. Bax ağaclar təmiz tutub. Ondan bilirəm ki çıxmıram yoldan qıraq deyil. Buranı kravat setkaları ilə, kravatlarla bağlamışmışlar. Burada nə səhmişmişlər. Bax bu bizim evin barı da yoxdur. Bura kubik yığılıydı. Bura pütöy barı idi. Barı da yoxdur. Bax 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 bax. Gəldiyim yoldu, qayıdıram evin arxasına. Deməli, bizim çəpərin arxasından qayıdıb talışlara gedən yol o tərəfdir. Burada nə əkiflərsə, pıtraqlıqdır. Ha, o aşağıda deyə talışların evini. Bu evin arxasından, ev necə də var, elə də köhnə ev olub deyən arxa tərəfi qalıb. Ha, gəlləmi, qoy axıracan çəkim onu. Ha, ha, bax, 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 bizim məhlə. Bizim məhlənə əkiflər o tərəfdə. O tərəfdə nəsə tiymişim. Atan görə qaldı burada. Ha, ha, bax bura bizim evdir. O bar var, ara barı. Rəhmətli Tahir müəllim, mən fəhləli eləmişim o hörüb. O əkmişmiş də bayaq. Ha, məhlən, bura bax. Barı nedir? Mən dedim ki, o barı qalacaq. Niyə? Tağ əmim gəlin evidir. Bax, o qabaq ki, evin zadı durur, barısı durur. Amma nəsə keçmək mümkün deyil. Bura yoludur. Getmək, yox. Yox, bura yoludur, el yoludur. Yox, bax, belə yoludur. Yol bağlanır. Rəhməti Rıza müəllim gəlin axırıncı idi. Səhvindir. Gəl, gəl, gəl. Mədənən oraya yol gedəcəyik. Buradan da qaydırıq. Bax, buradan qaydacaq. Qoy çəkəcəm. Buradan qaydırıb bilsən hazır. Həsən Ali müəllim yıllar aralığıdır. Bax, ha, bax bu aralıq. Bu bizim bizim qapıdan dönürdü, yol belə gedirdi. Bax buradan sola Həsən Ali müəllim gəlir. Xanlar əmgilin evi bax budur. Bax bu. Əli Rafiq var ya polisdə. Bax Müzəffər kişinin oğlu. Bax, bax onların evi budur. Bax. Aşağı. Bax o Müzəffər. Bu Müzəffər. O çınar da durur, Müsrət Dağın çınar olur. Bax bu, bax bu ev. Əli, bu xanlar əmgilidir. Bu aralıqda qayıqda. Ona görə bizim məhlədə mən barıdan tanıdım. Bu, Niyazın evidir. Sərahatın, uzadın, nədir? Müzəffər kişinin sonra. O, rəhmətli Hamar xalanın evidir. Bax, bu yor. Bu tərəf, bu tərəf. Balagillərin evi. Ha, yox, Balagillərin, Balayın qardaşı gəlinindir, anası evidir. O tərəf rəhmətli Şəmsəddin dayının evidir. Bax bu tərəfə, burdan qayıdırıq. Bax, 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 burdan qayıdırıq. Qaçmaq yoxdur. Zətanı. Sağ getdi. Sağa getdi. Bax bu çınarın yanıdır, Nusrətin çınarı deyildiyi. Bax bu Həsən Ali müəllim gəlin aralığıdır. Bax bu Həsən Ali müəllim gəlin aralığıdır. Burada yaşayır, buraları düzləmişmişlər. Bu toğlalarıdır. Bu məhlələrin nəyəqidir. Buradan yol qayıtmalıdır. Buradan yol qayıtmalıdır sağa. Sabir müəllimin küçəsinə. Yol buradan çox təəssüf ki, qayıt. Niyə? Bax, bax, bu yol buradan qayıtmalıdır. Bax, küçə buraydı. Buradan sağa qayıtmalıydı. O deyək, Şahbaz mamam gəlin evidir. Buradan, axı, buradan keçiləsi yer yoxdur da. Buradan get. Bax, bunların həyətinə əkiblər. Bax, götürəcəm, qoy bizə dəqiqə buradan Bax, bax, bunların həyətləri məhkədəyə qayıdıb gəldi. Ay, çək, buranı çəkim. Bax, bunları yaxşı çəkməyiblər o günü gələndə. Bax, bu məhlələri düzlüyüblər. Bax, bu məhlələrin hamısını dəkin əkiblər. Bax, o da çınardır. Çınarı kəsmişə durur. Çınarın yanından bəri. Bu, rəhmətli Şəmşərdin dağının evidir. Bax, bura. Burada axıra gedən, bala girə deyilən gedən yer budur. Hə, bu məhlə bağlanıb, Sabir müəllim gilə gedən ev. O düz qabaqdakı ev, o deyil, qarşıda görkən ev, onlarınkidir.
Onların yolu bağlanır. Yol yoxdur. Buradan hardan qayıtdın? Deyəndə burdan küçə olmalıdır axı. Buradan küçə olmalıdır axı. Yol yoxdur. Hə, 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 su gedəməz bura. Deməli tavşların yolu bağlıdır. Heç kəs gəlib tanıya bilməz. Mən ancaq gücün ha, güc bəlayla tanıdım. Tapdım. Bax bu da bizim gözəl yaraşıqlı Maxsu kəndinin son aqibəti. Bax bu da ay cəmaat, baxın, baxın. Burdan maşın yol olmalıdır. Bax bu yol ləğv olunubdur. Bax burdan gedən maşın yolu. Burdan keçirdi. Baxma. Maşın yolu burdan keçirdi, bu da ləğv olub. Maşın yolu var da. Burada maşın yolu var idi. Evlərlə tanıyıram da mən. Burda hara? Hə? Deyə bax burdan gedirdi bu aradan. Küçə idi. Bax deyə bu. Bax bax küçə. Hop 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 deyə bax bax. Burda nəsə? Pekan görsən. Hə hə. Parnik yaymışmışlar. Mən elə biləm çiyələk olarmış. Bunların da hə evlərini hoz durur yerində sən almalı gedir su hozu. Evin də binövrəsi, köhnə evində yeri, qabaqda da burada böyük bir pəy idi, bura zabordu, bura çəpər idi beləsinə. Qarğılıq həyətinə yaxın idi. Hə? Qatə gedir. İndi konzomata bələtçədəm çıxmalıdır qabağa.